Azərbaycanda koronavirusa yoluxanlarla bağlı rəqəmlər açıqlanıb. Belə ki, son sutkada 509 yeni yoluxma faktı qeydə alınıb. 1427 nəfər müalicədən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və xəstəliyi ağır keçirən 16 nəfər isə dünyasını dəyişib. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, bununla bağlı məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Qeyd edək ki, dünən ölkəmizdə yoluxma sayı 558 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 12728 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyənləşdirmək üçün 7733 test nümunəsi aparılıb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara maksimum əməl etməyə və sosial məsafəni qorumağa çağırır.